Salam, hər birinizi xoş gördük. Lənkəran rayon Yuxarı Nüvədi kənd Mais Mirzəcanov adına tam orta ümumi təhsil məktəbinin radio qovşağı efirdədir. Sizinlə mən 6B sinif şagirdi Əliyeva Nuray. Mövzumuz Azərbaycan şairi, dramaturq, ədəbiyyatşünas Səməd Vurğunun həyatı və yaradıcılığına həsr olunub. Səməd Yusifoğlu Vəkilov 1906-cı il martın 21-də Qazax rayonunun Yuxarı Salahlı kəndində bəy nəslinə mənsub bir ailədə anadan olmuşdur. Vəkil ağalılar, sonralar isə Vəkilovlar adlanan nəslin 300 illik tarixi məlumdur. Şairin anası da həmin nəsildəndir. Vəkil ağalılardan çox cürətli hərbiçilər, maarifçilər, həkimlər, şairlər yetişmişdir. Onlar Çar Rusiyası dövründə Qazaxda, Tiflisdə, başqa yerlərdə yaşamış və işləmişlər. Şairin atası Yusif ağa kənddə, ömrünün son illərini isə Qazaxda yaşamışdır. O çox səxavətli olduğundan öz var dövlətini əlində saxlaya bilməmiş, yoxsullaşmışdır. Balaca Səmədin uşaqlığı çox acınacaqlı olmuşdur. 6 yaşı olanda anası Məhbub xanım 28 yaşında vəfat edir. Səməd atası Yusif ağanın və ana nənəsi Ayşə xanımın himayəsində yaşayır. Görkəmli Azərbaycan şairi Qarabağ xanı İbrahim xanın vəziri Molla Pənah Vaqif də bu nəslə mənsub olmuşdur. Şair uşaqlıq illərini doğma kəndində keçirmiş, ilk təhsilini kənd məktəbində almışdır. 1918-ci ildə görkəmli ədəbiyyatşünas və maarifçi Firudun bəy Köçərli Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsini Qazaxa köçürərək Qazax müəllimlər seminariyasını təşkil edir. Seminariya mütərəqqi bir maarif ocağı idi. Bu məktəbə qəbul olunan kənd uşaqları arasında Səməd və Məhdixan Vəkilov qardaşları da var idilər. Firudun bəy Köçərlinin həyat yoldaşı Vadisəbah xanım Vəkilova şairin yaxın qohumu idi. Təhsilə başladığı ilk günlərdən ondakı fitri istedad özünü göstərməyə başlamışdı. Bu illərdə o, Vaqif, Bidadi, Zakir və Sabir yaradıcılığı ilə yanaşı Puşkinin, Lermontovun və türk yazıçılarından Tofiq Fikrədin, Namiq Kəmalın, Məhməd Əminin əsərləri ilə də tanış olur. Səsi olduğundan gözəl oxuyur, məharətlə şeir deyir, həvəskar tamaşalarda çıxış edirdi. Seminariyada o ilk şeirlərini qələmə alır. Bunlar xalq poeziyası formasından biri olan lirik qoşmalar idi. Yazdığı şeirlər seminariyanın Divar qəzetində çıxırdı. Şairin ilk çap əsəri olan Cavanlara Xitab şeiri 1925-ci ildə Tiflisdə çıxan Yeni Fikir qəzetində dərc olunmuşdur. Bu şeiri o, seminariyanı qurtarması münasibəti ilə yazmışdı. Seminariyanı bitirdikdən sonra Səməd Vəkilov Azərbaycanın bir sıra kənd və rayonlarında, o cümlədən Qazaxda, Qubada və dahi Nizaminin vətəni Gəncədə Azərbaycan dili və ədəbiyyatını tədris etməyə başlayır. Poeziya get-gedə şairin bütün varlığına hakim kəsilir. Gənc şair öz xalqını, vətənini, doğma torpağının əsrarəngiz təbiətini sevdiyi üçün vurğun təxəllüsünü götürür. O, özü sonralar belə yazırdı. Aşiqəm insana və təbiətə, əlim qələm tutub yazandan bəri. 1929-cu ildə Səməd Vurğun 2-ci Moskva Universitetinin Ədəbiyyat Fakültəsinə daxil olur. Moskvadakı təhsil illərində o, fəal yaradıcılıqla da məşğul olur. Həmin illər yazdığı siyasi məzmunlu və lirik şeirlər onun 1930-cu ildə çap olunmuş Şairin Andı adlı ilk kitabında toplanmışdır. 1930-1940-cı illər Vurğun istedadının çiçəklənməsi və yüksəlişi dövrüdür. 1934-cü ildə Şairin Könül dəftəri və 1935-ci ildə Şeirlər adlı kitabları nəşr olunmuşdur. Bu dövrdə şair poeziyamızın dilini bir çox əcnəbi sözlərdən təmizləyərək ədəbiyyatımızı, dramaturgiyamızı yeni əsərlər hesabına zənginləşdirmişdir. Yalnız 1935-ci ildə Səməd Vurğun 7 poema və 100-ə yaxın şeir yazmışdır. 1934-cü ildə yazılmış Azərbaycan şeiri Azərbaycan ədəbiyyatının incilərindəndir. Bu şeirdə doğma Azərbaycanın qədim tarixi, təbii gözəlliyi, nemətləri, xalqımızın xeyirxahlığı, açıq-ürəkliyi və qonaqpərvərliyi öz əksini tapmışdır. Səməd Vurğun 1936-1937-ci illərdə yeni əsərlər yazmaqla yanaşı tərcüməliklə məşğul olaraq
Puşkinin Yevgeni Onegin mənzum romanını Azərbaycan dilinə tərcümə etmişdir. Səməd Vurğun məqalələrinin birində belə yazırdı. Mən İnsan adlı 5 pərdəli mənzum dram üzərində işləyirəm. İnsan mənim 4-cü mənzum dramımdır. Əsər üzərində böyük bir zövqlə işləyirəm. Çünki tarixi mövzuda yazılmış əvvəlki 3 pyesimdən fərqli olaraq mən birinci dəfə öz müasirlərimin sürətinə müraciət etmişəm. Onların gələcək nəslini təsvir etmək əzmindəyəm. Şairin insan əsərində yaratdığı qardaşlıq şəhərində dünyanın eyni arzu və ideallarla yaşayan insanları toplaşmışdır. Səməd Vurğun 1956-cı il may ayının 27-sində əbədi olaraq gözlərini yumur. Şair Azərbaycan xalqının böyük bir izdihamı ilə Bakıda 1-ci Fəxri Xiyabanda dəfn edilir. Əziz izləyicilərimiz, bizə ayrılan efrin sonuna gəldik. Növbəti efirlərdə görüşənədək. Sağ olun, salamat qalın.